Ermənistanın son hərəkətləri də onu deməyə əsas verir ki, yenə də lokal xarakterli də olsa bir toqquşmanın baş verməsi qaçılmazdır. Yəni mütləq mənada o toqquşma baş verəcək. Onun sadəcə bəlli bir məqamı, yəni yəqin ki ya bir ayamı və yaxud da ki bir neçə həftəyəmi dəqiq deyə bilmərəm, amma hər şey ona doğru gedir. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağım isə polkovnik Üzeyir Cəfəroğludur. Üzeyir bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir, dəyərli Şamo bəy və hörmətli izləyicilər. Təşəkkür edirəm Üzeyir bəy. Üzeyir bəy, son günlər yenə də Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun mövqelərini atəşə tutmaqda davam edir. Bu günlərdə Müdafiə Nazirliyinin açıqladığı məlumata görə Kəlbəcər, Daşkəsən, Gədəbəy istiqamətində yenidən ordumuzun mövqelərini atəşə tutublar. Hətta təminat daşıyan maşını atəşə məruz qoyublar. Hazırki durumu necə dəyərləndirirsiniz? Vəziyyət gərgin olaraq qalır və bu gərginlik hələ uzun müddət davam edir. Baxmayaraq ki, Ermənistan Güya Azərbaycanla sülh müqaviləsi imzalaması haqqında bəyanatlar verir və hansısa müşahidə missiyası dəvət edir. Bütün bunların fonunda Ermənistan maksimum çalışır ki, bu danışıq pozulsun və bunun istiqamətdə də bəzi addımlarını atır. Və Ermənistanın son hərəkətləri də onu deməyə əsas verir ki, yenə də lokal xarakterli də olsa bir toqquşmanın baş verməsi qaçılmazdır. Yəni, mütləq mənada o toqquşma baş verəcək. Onun sadəcə bəlli bir məqamı, yəni yəqin ki, ya bir ayamı və yaxud da ki, bir neçə həftəyəmi dəqiq deyə bilmərəm, amma hər şey ona doğru gedir. Baxın, sizin də qeyd etdiyiniz kimi, Kəlbəcərdə bizim əsgər və zabitlərimiz üçün təminat daşıyan KAMAZ markalı avtomobil güllə yağışına tutulub və güllələrdən bir neçəsi avtomobilə dəyib. Şükürlər olsun ki, şəxsi heyət arasında təsarət alan yoxdur, amma bu o demək deyil ki, o güllə bir gün, yəni bu şəkildə açılan güllə bizim Azərbaycan əskərinə və yaxud da ki, zabitinə dəyməyəcək. Deməli, Ermənistan bunu məqsəd yönlü şəkildə eləyir və məqsəd də odur ki, qan tökülsün, yenə də danışıqlar prosesi uzansın. Artıq bir neçə gündən sonra, bir neçə həftədən sonra 44 günlük savaşın 2 ili tamam olur. Yəni, noyabr ayının 10-unda. 2 həftədən də az vaxt qaldım belə götürəndir. Yəni, bu müddət ərzində bizim gördüyümüz mənzərə ondan ibarət olub ki, Ermənistan zaman-zaman gah təzyiqi artırıb, gah bir qədər azaldıb, amma öz fitnəkarlığından, təxribatlarından əl çəkib. Ona görə biz bu məsələni əvvəla 2020-ci ildə başa çatdırmalı idik gərək. Bu məsələdə qarantyor kimi, yəni zəmanətçi kimi çıxış edən başda Rusiya Federasiyası olmaqla növbəti dəfə Azərbaycana qarşı hörmətsizlik və xəyanət etmiş oldular. Bu mənim şəxsi azərbaycanlı kimi bir fikrimdir. Bunu bölüşən də ola bilər, bölüşməyən də ola, razılaşan da ola bilər, razılaşmayan da ola bilər. Amma fakt-faktlığında qalır ki, bu 2 il ərzində, dəyərli Şamo bəy, hörmətli izləyicilər, Azərbaycanın qarşısına o qədər mürəkkəb problemlər atılıb, o qədər mürəkkəb bir belə deyək də hərəkət meydanı yaradılıb ki, biz gah danışıqlar prosesini, gah Moskvada, gah Brüsseldə, gah deməli Praqada, gah Gürcüstanda, mən müxtəlif səviyyəli demək istəyirəm. Yəni görüşlər, baş nazirinin müavinləri səviyyəsində, prezidentin köməkçisi və yaxud da ki Ermənistanın Təhlükəsizlik Şurasının katibi səviyyəsində. Müxtəlif görüşlər. Amma ortalıqda odur ki, Ermənistan yavaş-yavaş güc toplayır. Baxın, 2 il bundan qabaq biz məsələni həll eləsəydik, bu günləri nə İrandan alınan dronlar olardı, yəni Ermənistan tərəfindən, nə də Hindistandan alınan o ağır raketlər olardı. Bu o deməkdir ki, bizi hələ qarşıda çox böyük çətinliklər gözləyir və biz bu çətinliyə indidən hazırlaşmalıyıq. Bəli, bizim yanımızda qardaş Türkiyəmiz var, bizim yanımızda bizə dost və qardaş olan Pakistan var, bizə müttəfiq olan İsrail var, bizə müttəfiq olan digər ölkələr var, indi hamısının adını sadalamıram. Amma bu o demək deyil ki, sabah yəni onlar bizim əvəzimizdə gəlib burada yenə də ermənilərə və yaxud da ki, erməni törtöküntüləri ilə bir yerdə bu bölgədə özbaşınalıq eləmək istəyən qüvvələrə qarşı döyüşəcək. Ona görə biz indidən
lazım olan adımları atmalıyıq. Özdə çox sərt və çevik adımlar atmalıyıq. Vəziyyət, yenə də deyirəm ki, nə qədər qəribə səslənsə də, hətta sülh müqaviləsi imzalansa da belə, o sadəcə kağız üzərində qalacaq. Necə 2020-ci ilin 9-10 noyabr o sənədi ki var, üç tərəfli, Azərbaycan, Rusiya, Ermənistan, o sənədin də xeyli müddəaları bugünə qədər yerinə yetirilmir. Əgər düşünsək ki, biz sülh müqaviləsi imzalanıca bu Ələddinin seyirli çubuğu ilə bu məsələ öz həllini tapacaq, o kökündən yanlış. Nəzərə alın ki, baxın, görün Azərbaycanın xəbəri olmadan Azərbaycanın arxasında, hətta ATƏT səviyyəsində hansı özbaşınalıqlar eləyirlər. Misiya yığılır, hansısa planlar qurur Azərbaycan xəbəri olmadan. Azərbaycan Praqada razılaşdırmışdı. Yəni orada Macron, Charles Michel, Əliyev və Paşinyan, yəni dörd tərəfi deməli görüşdə razılaşdırılmışdı ki, Ermənistanın belə bir arzusu istəyi var ki, öz ərazisinə müşahidə missiyası gətirsin və deməli 400 nəfərdən ibarət müşahidə missiyası ora yerləşdirə biləcək. Mülki insanlardan ibarət müşahidə missiyası. Artıq onun 40 nəfəri yerləşdirilib. Bunu buradan bura birdən-birə Azərbaycanın xəbəri olmadan bunlar hansısa bir başqa da bir missiya yaradıblar. Qiymətləndirmə missiyası, gələcək orada vəziyyəti qiymətləndirəcək, gələcək ora vəziyyətə nəzarət eləyəcək. Bu nə özbaşınalıqdır? Deməli, beynəlxalq hüquq indiyə qədər dediyimiz kimi ölü bir məfhumdur. Beynəlxalq hüquq ümumiyyətlə işləmir. Ona görə biz qəti və çevik sərt addımlar atmayacağımız təqdirdə bizi qarşıda çox böyük çətinliklər gözləyəcək. Üzeyir bəy, siz də bilirsiniz ki, Ermənistan Azərbaycanla sərhəddə silah sursat toplayır. Bu barədə mətbuatda məlumatlar yer alıb. Eyni zamanda muzluların da toplandığı barədə məlumatlar var. Bu muzluların toplanması yaxın günlər üçün, yaxın aylar üçün mü deyək, geniş miqyaslı hərbi əməliyyatların başlayacağı anonsudur mu? Şamo bəy, mən bir şey deyim, qeyd edeyim ki, hörmətli izləyicilərin yəqin ki, yaxşı yadındadır. Bu Ruben Vardanyan vardı, Rusiyalı milyarder, hansı ki gəldi. Bilirsiniz, artıq o separatçı qurumda nazir postunu təhvil almağa razılıq verib. Yəni, onun Arayi Karitunyanla görüşündən sonra biz belə bir məlumat aldıq. Artıq bu günləri, bugün səhər saatlandı mən sizinlə görüşə gələnə qədər, daha bir məlumat gəldi ki, Rusiyada olan başqa bir milyarder də Ruben Vardanyanın yəni, təklifinə qatılaraq Qarabağa investisiya yatırmağa söz verib. Bu investisiya, sizin dediyiniz həmin o muzlular şəkilində olacaq. Pul var, bugün də o qədər avara yığınağı var, erməni, nə bilim orada Rus, Suriyalı, Livanlı, necə əvvəlki illər. Pul qarşılığında döyüşəcək. Əlbəttə ki, onlar muzluğu gələcəklər və döyüşəcəklər. Bizə bu lazımdır. Biz bunun kökünü kəsmişdik də. 2020-ci ilin noyabr ayında biz bu məsələnin kökünü kəsmişdik. Arayi Karitunyanın bu günləri Moskvaya getməsi və orada Moskvadan görüş istəməsi o anlama gəlir ki, doğrudan da ortada Azərbaycana qarşı çox xain və məkirli bir plan var. O məkirli plan da yavaş-yavaş işə salınır. Bu Ruben Vardanyan məsələsi yəni Azərbaycan rəsmilərinin bu məsələyə bir qədər suskunluq nümayiş etdirməsi, bir qədər belə ehtiyatlı yanaşması məndə müəyyən şübhələr yaradır ki, niyə biz bu Ruben Vardanyana belə sərbəstliyi verməliyik? Bu da Moskvanın xahişidir mi? Bu da Moskvanın istəyidir mi? Artıq Moskvayla yekunlaşdırmaq lazımdır. Moskvanın öz vəziyyəti çox bərbad bir vəziyyətdədir. Moskva görün nə günə düşüb ki, ötən həftələrdə özünə birləşdirdiyi Xerson vilayətini indi elan edir ki, biz Xersondan çıxırıq. Sən öz əyalətinə niyə çıxırsan? Axı sənin nüvə silahın var, axı sənin bu qədər gücün var. Məntiqdir də, elədir də, dəyərli izləyicilər, hörmətli Çamobi. Ona görə bilirsiniz, Moskvanın nə qədər bu bölgə ilə bağlı çirkin niyyətləri varsa, o çirkin niyyətlər bir o qədər bizim işlərimizi xeyli yubadır, işlərimizi xeyli geriyə salır. O nöqtəyə nəzərdə mən düşünürəm ki, yəni bu bölgədəki siz sual verdiniz ki, ümumi vəziyyət, yəni necə xarakterizə etmək olar? Vəziyyət çox gərgindir. Yenə də o bayaq səsləndiyim fikirə qayıtmaq istəyirəm ki, yəqin ki, bir daha da biz yəni güc amilindən istifadə edib Erməniyə və onu havadarlıq edənlərə göstərməliyik ki, bu məsələ yekunlaşmalıdır və bu dəfə yəqin ki, tam şəkildə yekunlaşacaq.
Üzeyir Bey, qeyd etdiniz ki, Avropa İttifaqının 4 nəfərdən ibarət mülki missiyası gələcək sərhəddə. Sizcə bu Ermənistan yoxsa Azərbaycan üçün əhəmiyyətlidir? Əlbəttə ki, Ermənistan üçün. Ona görə ki, indi xeyli məsələ uzanacaq. Deməli, bu 400 nəfər missiya hesabat yazacaq. Bu missiya öz təmsil olunduqları ölkələrə təqdim olunacaq, ATƏT toplanacaq, müzakirələr olunacaq. Bu arada hələ çox maraqlı bir proses də başlayıb, dəyərli Şamo bəy, hörmətli izləyicilər. Siz bilirsiniz, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı da indi onlayn rejimdə yığılacaq. Bu sonuncu Ermənistana səfərinin yekunlarla bağlı məsələlər müzakirə olunacaq və onlar Ermənistana deməli, köməklə bağlı qərar verəcəklər. Bu, əslində qalsın, gözlənilməyən bir məsələ idi. Çünki biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını o qədər də bir ciddi təşkilat yəni saymırıq. Mən şəxsən elə bir ciddiliyi orada görmürəm. Çünki bu təşkilatın 6 üzvündən ikisi, faktiki üçü artıq yəni o təşkilatda yoxdur. Yəni Tacikistandır, Qırğızıstandır, elə Rusiyanın özü də. Yəni bugün başı Ukraynaya qarışan artıq 3 dövlət və onlardan ikisi artıq ODKB-nin, yəni Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının ləğv olunması ilə bağlı. Ləğv olunması yox, daha doğrusu birinin digərinin oradan çıxarılması ilə bağlı iddialarına əsasən mən bunu demək istəyirəm. Yəni bilirsiniz ki, Qırğızıstanla Tacikistan arasında ötən həftələrdə yaşanan o qanlı çatışma var idi. Xeyli insan həyatını itirdi. Ona görə də Qırğızlar bu məsələni yəni çox sərt qoydular və Tacikistanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının uzadılmasını təklif elədilər. İndi yenə də hətta bu yəni qurum da bir yerdən dövrəyə girir. Bilirsiniz ki, Rusiya bu məsələyə biraz pozitiv yanaşmırdı. Yəni bu Avropa ailəsindən gələn 400 nəfərin bölgəyə gəlməsi ilə bağlı məsələyə müsbət yanaşmırdı. Amma indi biz nəzərə alsaq ki, KTMT də öz müşahidə missiyasını və yaxud da ki, Ermənistanın hansısa bir köməklə bağlı məsələni həyata keçirməyə başlayacaq. Deməli, məsələ bir qədər də uzanacaq, məsələ bir qədər də gəlizləşirdi. Biz bütün bunları nəzərə almalıyıq və bütün bunlar hamısı bizim üçün o qədər də xoş olmayan bir mənzərə yaradır. Üzeyir bəy, İranın Azərbaycanla sərhəddə təlim keçirilməsinə münasibətiniz maraqlı idi. Bilirsiniz ki, İran Araçay üzərində hətta üzən körpülər... Bəli. Panton körpülər. Panton körpülər bəli yerləşdirib, nümayiş etdirib. Bu məsələ sizin fikrinizcə necə olacaq? Yəni İranın bu təlimləri təlim olaraqdır, yoxsa göstəri olaraqdır, yoxsa həqiqətən də Azərbaycana bir real güc olaraq əməliyyata başlaya bilərmi? Tamam, ümumiyyətlə yəni dünyada belə bir qayda var ki, əgər bir dövlət digər həmsərhəd dövlətlə ərazilərdə, sərhəddə bir hərbi təlim həyata keçirirsə, bu təlim deməli sırf onlar üçün bir əzələ nümayişi deməkdir. Yəni, İran faktiki olaraq bu təlimləri ilə Azərbaycana bir əzələ nümayiş etdirdi. Özü çox kobud, yəni açın deyim ki, düz onlar deyirlər plan üzrə idi, bu təlimlər iki vilayətdə keçirilirdi. Yaxşı, iki vilayətdə keçirilirdi, o keçirilsin. Amma, yəni onun niyə məhz Araz çayla bağlı Arazı keçmək, orada sizin də qeyd etdiyiniz kimi panton o körpülərin qurulması, bütün bunların məşq edilməsi nəyə lazım idi? İrana Azərbaycan tərəfindən hansı bir təhlükə var? İran özü axşam yatıb səhər oyanır, deyir ki, mən orada yuxuda siyanistləri görmüşəm, orada ordu var, İsraillər göyə gəlib Azərbaycandan buradan hansısa hazırlığı görürlər. İndiyə qədər, bəlkə də valla sayı hesabı itib, yəni belə götürəndə, dəfələrlə bu fikri dilə gətiriblər. Amma bir fakt ortalıqda yoxdur. İndi İsrailin Müdafiə Naziri ötən həftələrdə Azərbaycana rəsmi səfərə gəldi. İsrailin Müdafiə Naziri indi bugün Türkiyəyə gedir. Türkiyə səfərə gedir. Doğru. Yəni burada qeyri-adi heç nə yoxdur. Elə İranla da Ermənistanın çox sıx əlaqələri var. Biz buna iki tərəfli münasibət kimi yanaşırıq. Hərçənd ki, bizim də özümüzün, yəni bəzi incililərimiz var ki, dini bir, dili bir olan, yəni İran İslam Respublikası necə olur ki, daha çox İslam dəyərlərinə üstünlük verən Azərbaycandan daha çox Ermənistanla, yəni sıx əlaqədədir. Olsun, amma bu təlimlərin, yəni bu şəkildə və bu
formada keçirilməsi, yəni bu nümayişkara Azərbaycana bir əzələ nümayişi idi. Bundan çəkinmək lazım deyil. Yəni İran bilir ki, Azərbaycan artıq əvvəlki Azərbaycan deyil. Yəni çox məsələlərə görə. İranın sözsüz, yəni mən əhali baxımından və yaxud da ki, hərbi güc baxımından bu ayrı-ayrı bir başqa mövzunun söhbətidir. Amma indiki halda Azərbaycandan daha çox İranla haqq hesab çəkmək istəyən Amerikası var, İsraili var, Səudi Ərəbistanı var, İraqı var və digərləri var. Yəni o ölkələr ki, hansılar ki, bugünləri sözün hər mənasında İrandan bir, belə deyək də, bir qisas almaq istəyirlər. İrana qarşı bir qisas əməliyyatı həyata keçirmək istəyirlər. Əgər İran Azərbaycana qarşı hərəkət eləyəcəksə, hər hansı bir artıq eski hərəkət, bunun bədəli İran üçün çox faciəvi olar. Yəni Azərbaycandan heç bağlı olmayacaq bu məsələ. Başqa dövlətlər Azərbaycana dəstək, kömək adı altında İrana qarşı yəni güc işlədəcəklər. İran bunu da anlamalıdır. Ermənistan bu İranın keçirdiyi təlimlərdən ruhlanıb əməliyyatlara başlaya bilərmi? Tamam bəy, mən deyim ki, Ermənistan ümumiyyətlə bugün də, yəni bugünkü tarixdə daxil olmaqla nə istədiyini hələ konkret özü də bilmir. Yəni son vaxtlar onların apardığı o siyasətə baxdı. Günün yarısında Moskvada, günün yarısında Qərbdə, günün bir başqa hissəsində Fransada, bir başqa hissəsində nə bilim İranda. Başa düşmək lazımdır ki, yəni belə xaotik siyasət. Yəni İran üçün o qədər də yaxşı heç nə vəd eləmir. Ona görə mən hesab edirəm ki, İran yəni öz o belə deyək də bütün məsələlərini hər tərəfli götür-qoy eləməlidir. Və qonşularla normal münasibət yaratmalıdır. Azərbaycanın İrandan heç bir belə umacağı yoxdur. Yeganə istədiyimiz odur ki, Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə hörmətlə yanaşsın. Bizim orada olan soydaşlarımıza qarşı diqqətli olsunlar. Budur yəni yeganə istəyimiz. Bizim İranın ərazisi ilə bağlı hər hansı bir indiyə qədər iddialarımız olmuyor və yox. Mən şəxsən eşitməmişim. Ona görə İran nədən xoflanır, İran nədən narahatdır? Zəngəzur dəhlizin açılmasını istəmir açıq-aşkar. Sözsüz, əlbəttə ki, burada itirəcəyi var, iqtisadi, yəni itirəcəyi var, amma bu yeni reallıqdır da. Biz dünən bu yolu gedirdik, bizə bu rahat idi. İndi bugün bu yolu düzəldiblər, daha rahatdır, daha belə deyək də mobil, nə bilim, komfort yoldur. Biz bunu seçirik, düzdür. Və burada da hər kəs yəni gələcəyin hesablayır ki, burada mənim gəlirim çıxarım nə idi? Burada mənim əldə edəcəyim nədir? Ona görə də bu Zəngəzur dəhlizini də təkcə Azərbaycan istəmir ki, Avropa ölkələri istəyir, Çin istəyir, digər ölkələr istəyir. Elə onun özündən İran özü də yararlana bilər. Amma İran öyrəşmişdi axı. Yəni belə içərisindən keçən yoldan müəyyən dividendlər əldə edir. Bəli, dividendlər əldə edirdi. İndi o gəlir əldən çıxır deyə ona görə belə bəzi əsəbi və yerində olmayan hərəkətləri də bununla bağlıdır. Açılacaq mı sizcə Zəngəzur dəhlizi? Yəni, siz ki, digər ölkələr də bunu istəyir. Zəngəzur dəhlizi ilə bağlı məsələdə geri dönüş yox. İran çox şey deyə bilər, İran çox iddialar irəli sürə bilər, amma bu məsələ, bu məsələdə qardaş Türkiyə var, bu məsələdə İranın müttəfiqi olan Rusiya Federasiyası var, bu məsələdə digər ölkələr də var. Ona görə mən hesab eləyirəm ki, dünyada bugünləri iqtisadi imkanları İrandan qat-qat, yəni güclü olan ölkələr var. Hansılar ki, istəyirlər ki, bu marşrut işə düşsün, hərəkətə gəlsin. Mən deyirəm ki, mütləq mənada olacaq. Üzeyir bəy, son olaraq İranın Rusiya pilotsuz uçuş aparatları verməsi, eyni zamanda raket sistemləri satması Ukrayna-Rusiya cəbhəsinin nəticələrinə təsir edəcək? Əsla orada heç bir deməli dəyişikliyin olacağını gözləmirəm. Müəyyən cüzi bir təsiri var idi, cüzi. Dünən də bilirsiniz artıq Ukrayna, İran hərbiçilərinin Kırımda, yəni əraziləri, haradakı təlimatçı kimi o pilotsuz uçuş aparatları həm dövrəyə buraxırdılar, yəni istifadə üçün ruslara kömək eləyirdilər. Artıq ora vuruldu, İran orada da itkilərə məruz qalıb. Yəqin ki, ümumiyyətlə İrana qarşı qəbul ediləcək sanksiya İranı qısa bir müddətdə bu, belə deyək də, başgicəllənmədən geri qaytarır. Çünki İranın
Yəni onsuz da çətin vəziyyətdə olan İranın indiki halda, yəni Ukrayna müharibəsində bütün dünyanın 50-dən artıq ölkənin Ukraynaya dəstək olduğu bir dönəmdə bu hərəkəti əsla yerində bir olan hərəkət deyildi. Mən hesab edirəm ki, Rusiya burada da İranı öz dibinə saldı. Ya Rusiya onsuz da cəzalandırılır. Mən bayaq Xerson məsələsinə toxundum. Digər ərazilərlə də bağlı Rusiyanın gücü olmayacaq. Yəni o əraziləri saxlamaq gücü olsaydı yəqin ki Xersonu saxlayardı. Artıq dünənləri elan eləyirlər ki, biz təhlükəsizlik nöqteyi nəzərdən Xersondan çıxmaq barədə düşünürük. Düşünürük deyən yerdə güc yoxdur saxlamağa. Sən öz evindən niyə çıxmalısan ki? Ona görə də bilirsiniz İranın bu pilotsuz uçuş aparatları bu əsla havanı dəyişən deyil. Yəni bu müharibə havasını dəyişən deyil. Ukrayna xalqı qalib gələcək, Ukrayna ordusu qalib gələcək. Buna artıq bütün dünya əmindir. Ona görə mən düşünmürəm ki, bu yəni pilotsuz uçuş aparatlar və ya da ki Zülfiqar o 300 və ya da 700 kilometr məsafəni vuracaq ballistik raketlər nə isə edə bilər. Etsə qısa belə deyək də hansısa dağıntılar yenə də bir neçə uşağın və ya da ki qadının, cavanın ölümünə səbəb olacaq. O da müharibənin havasını dəyişmək gücündə olmayacaq. Ukrayna ordusu qətiyyətlə irəliləyir, öz ərazilərini işğaldan azad edir və bu proses də yaxın həftələrdə daha da genişlənəcək. Çox sağ olun, Zeybək.